daha seni görmem. Kim dedi ki sana geri dönme? Bu sevgi salır bize köle. Geçmelisin kabahta da dönme. Hey. Bu kız seni köle değil kara kulum. Allah saklasın bizi feleyden, havalı yalasın senin küleyden. Allah saklasın bizi feleyden, havalı yalasın senin küleyden. Mama kakafari şahin. Nereden gelsen de madiren içinde serpuş bilsin de buzlarda geçen. Tabii ki değil. Senden o iple yetim hatireler. Bir adadır sevgimiz. Her yanı ay. Dan götürüyor. Burada şu suyu da götürün. Götür. Kalkacağız. Burada ne kaldı? Maşından yüklərimizi götürdük. İndi də yavaş-yavaş kamp ərazisinə gedirik. Əlimizdə yüklərimiz, yeməklərimiz və bayraqlarımız. İndi var, çox az yolumuz qalıb. Getsin dağın başına, o başa, ən başa oranı çəkib qoyalım. Vəziyyət yaxşıdır. Ora qalxacağıq, ən başa. Kameradan düzdür, yaxın görsənir, amma güclü yol qoysuluq. Ürək sözləri idi. Altağat kəndidir. Gəldi, əsas yoldan çıxırsan sağa. İndi konum olaraq deyə bilməyəcəm haradır. Amma yenə. Və burdan da qalxırıq yuxarı. Əvvəlcə getdik, baxdıq, kamp yerimizi müəyyənləşdirdik. İndi də həmin yerə doğru addımlayırıq. Xarici kəşfiyyat elədik. Azərbaycan kampçılarının xüsusi təyinatları. Ali Şaban, Həmid Babazadə və mən Fərhad Kərimli. Yaxşı. Nəyə qorxmayaq? Canavar olur buralarda. Olsun da biz de bozqurt deyilik. Biz öbür güçləri ara koymuşuq. Deyə burada. Bir şey yorulma, qalxa bilmirlər. Sizdən kampçı çıxmaz qaqaş, siz bu boydalı qalxa bilmirsiniz. Gördüyün nədir gördüm? Çıxdım. Mən vardım da. Başlıysa. Aha. Ya. Korku nedir bilmeyiz. Korku nedir bilmeyiz. Biz dağlara erlere. Biz dağlara erlere. Yuva yaptık göklere. Yuva yaptık göklere. Baş döndüren yerlere. Baş döndüren yerlere. Engel tanımaz aşarız. Engel tanımaz aşarız. Yüce engin dağları. Yüce engin dağları. El verip uzanırız. Neydi? El verip uzanırız. El verip uzanırız. Mor siyah bulutlara. Mor siyah bulutlara. Ben Türk komandosuyum. Ben Türk komandosuyum. Düşmanı çelik pençemle ezerim. Düşmanı çelik pençemle ezerim. Her yerde ben varım. Her yerde ben varım. Havada. Havada. Karda. Karda. Denizde. Denizde. Çölde. Çölde. Çatakta. Çatakta. Batakta. Batakta. Çeliktepe'de. Çeliktepe'de. bir tane ona bak, ona bak. Ona bak bir tane. Budur komanda. O gelmeyle bak. Su kaldıracağım. Gel. Bağla. Su kaldıracağım. Bağla. Sana su bağla. Bağla. Demeli. Bura bizim ikinci marşrut
məntəqəmizdir. Əvvəl işlər yatırıb qoymuşduq. İndi də bu işləri yatırıb qoyuruq və çökürük. Yəni, gəlib məntəqəsindən yadımıza düşdü ki, çörək almamışıq. Ona görə də bir nəfər göndərdi çörək almağa. Çörək yetdi çörəyə. Bizdə iki nəfər qaldı bu üçün yüklərindir. Adiyala yığıb, belə daşıyacaq. Heçsə də neçə əsr arxaya getdik? 6 əsr keçmişə qayıtdıq da. O vaxt da belə daşıyırdılar. Gəldi çatdı kamp ərazimizə. Bura bizim kamp ərazimizdir. Çadırımızı qurduq. Deməli, yüklərimiz burada. Ocağa qalırıq. İndi də daş gətirir Xəli. Həmid paltar ayıb olsun. Qınlı bayanmayanları qınıyırsan. Qınıyıram. Nədir ki? Həmid, bir əkəllə vur. Olanı çadıra deymədi. Nəsə, mən də indi mən buradayım. Ocağa qalayım. Mən sizləyəm, əzizləyicilər. Abi tərəfə gəl, əzizləyicilər deyəcəm. Takşıda ocağımızı qalayaq. Birinci altdan kağız qoyuruq, üstündən biraz odur, sonra da karapka. Həmid, get işlə də, Həmid. Biz işləyirik, onu da qutarma dayı. Tüstüyünlə də 2000 tüstüdür. 1500 çəkmişsən. Daş gətir, odun gətir, bir şey gətir axır ki. Dədəsinə oxşayan köpək olur. Birinci balaca xırda və quru odunları qoyuruq ki, ocağımız alışsın. Alışmasa da, neysə, qalacaq ocaqsın. İnşallah alışar. Gələk işdən rasvartıl götürərdik. Başları düz. Yandıranı onu. Mas, eşitsən məni. Bir dənə qulağa qardaş. Bir dənə çəkin. Qəyirə. Başları düzək. Düzərsiz. Tələsmə elə yandırmağa. Allahsa yansın elə deyil. Mas, bir yerdə yandırarıq da. Qoldur hazır. Qazazan nə? O bir yandıran deyil, şey olan. Məndəki burada yerdədir. Gəl. At. Polnu qazdı, onu yanmır yaxşı. Aksu yandı. Kameranın qabanı kəsir. Kəsir, mənim. Kəsir, yandı abi, yandı, narıq olmaz. Kameranın qabanı kəssən şimdi. Yandı da aladı yan. Kəs pırpı. Daşlar düzək. Salam aleykum. Aleykum assalam. Abi yavaş yavaş söndürmə. Mas, bunları xırda xırda qırardın, altlarına doldurardın ki, kağıt bunları alışdırsın da. Alışdır. Yer yerim yandıran. Gəl. Ben biraz tüysüz. Elə bir çəkil ki, elə bir dədəsi alır. Bir qırağdan çək hər yer görsən sən, bax, bilmirsən, görsən. Zor deyirsən ki, videosun. Amma o qədər yoxda da, Səhv elədiyim o. Nəyi səhv elədiyim? Elə yoxdur, elə altı torpaq dökərdik. Əksinə, bir altı kişi elədi, yansın ki, güzdür. İnşallah yanar. Küləyin qabağında durun ki, yanmasın da. Yanmasın. Şeydir, küləy vurursun. Yanmasın, hansı. Söndürməsin. Şöyle diye yanır yavaş yavaş. Yanaza. Biraz kardondan çok ağır. Diyen kardon yok. Bazı çırpı lazım. Çırpı. Maslet çırpılar yanda da. Onları kırp düz bırak. Doldur boğaq ancak öyle yanacak. Başka cür yanma ihtimali yok. Yandı la. Bir dənə kardon alışsa, yana sobi abr oldu. Həmin söndür, şey eləmə, zərəfdən çıxarmır.
Nefes sen. Kırmızı var ya yukarıda. Gel bura. Bak. Bak.